Paytaxtda 3 piyada avtomobilin zərbəsinə tuş gəlib. Ata və hamilə vəziyyətdə olan ana ölüb. 4 yaşlı uşaq salamat qalıb. Hadisə yerindən yayılan sürücü saxlanılaraq hüquq mühafizə orqanlarına təhvil verilib. Paytaxtın Nizami rayonunda dəhşətli yol nəqliyyat hadisəsi qeydə alınıb. Belə ki, VAZ-2107 markalı avtomobil yüksək sürətlə gələrək yolu keçmək istəyən Vüqar Mustafayev və onun həyat yoldaşı Tunzalı Mustafayevanı vurub. Nəticədə hər iki piyada elə hadisə yerindəcə dünyasını dəyişib. Daha sonra sürücü hadisə yerindən uzaqlaşıb. Əraziyə dərhal Nizami rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Hadisə yerinə gələn polislər ilk olaraq burada 4 yaşlı uşağı aşkarlayıb. Məlum olub ki, söz gedən uşaq dünyasını dəyişənlərin övladıdır. Yalnız bundan sonra dərhal ərazidə polis əməkdaşları axtarışa başlayıb. Müşahidə kameralarının qeydə aldığı görüntülərdən məlum olub ki, VAZ-2107-nin sürücüsü hadisəni törətdikdən sonra avtomobilinin işıqlarını söndürərək ərazidən uzaqlaşıb. Elə həmin gündə sürücünün şəxsiyyəti məlum olub. O yaşadığı ünvandan polis bölməsinə, avtomaşını isə cərimə meydançasına aparılıb. Sürücünün kimliyinə gəlincə isə o 1991-ci il təvəllüdlü Elmir Mehrəliyevdir. Onun barəsində artıq cinayət işi başlanılıb. İlkin dindirilmə zamanı sürücünün anlaqsız vəziyyətdə olduğu üzə çıxıb. Məlumunuz olsun ki, dünyasını dəyişən Tunzalı Mustafayeva həm də hamilə olub. Qəzanın dəqiq səbəbləri isə araşdırmalardan sonra məlum olacaq.